vətəndaşam mən heç kimə. Nədir məsələ? Nədir məsələ? Məsələ heç nə deyirəm, hamımızın yazığı gəldi ki, onu apardılar. Heç də olmaz. Sən get. Sən get. O var, o ağrısıdırsa. Elə bilirsən, iki şey yapışdı həmən əlimdən. Arxaya tərəf əvvəl qaldırdılar, sonra vurdular. Sən demə orada bir bəkdən qışqırmışam da mən. Doğrudan doğra demək olar ki, ondan sonra da bir də yadımdadır ki, polis maşınındaydıq və bir polisçisi, serjant, yumruq qaldırırdı Zaur Əkbərə qarşı ki, sənə vıraram, sənin ağzı burnunu partladaram, telefonu ver mənə, mən sənə göstərəcəm hüquq müdafiəsi nə deməkdir. Allah'ım, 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 Allah'ım,